Rusiyanın tələbi ilə Montenegroda saxlanılan, qətl və oğurluqda günahlandırılan iş adamı Telman İsmailov bu ölkədə siyasi sığınacaq istəyəcək. Xəbər veririk ki, onun vəkili Marina Rusakovanın TASS agentliyinə verdiyi məlumata görə o cinayətin heç bir epizodunda təqsirini boynuna almır. Telman İsmailov heç bir cinayətdə iştirak etməyib və təqsirləndirildiyi heç bir ittihamı qəbul etmir. Çünki cinayət işlərinin başlanmasına İsmailovun qardaşı Rafiq İsmailova qarşı cinayət işində şahidlərdən birinin ifadəsi səbəb olub. Söhbət müğənni Abraham Rusanın qaçırılması ilə bağlı cinayət işindən gedir. Buna görə də həmin işlərin açılması qanunsuzdur, deyə vəkil vurğulayıb.